Salam. Bugünkü mövzumuz 8-ci sinif 2-ci hissədən olacaqdır. 7.2 Heyvanlar aləminin təsnifatı. Bildiyiniz kimi yer üzərində 2 milyona yaxın heyvan növü mövcuddur. Onları müxtəlif mühitlərdə yaşayırlar, ölçülərinə, quruluşlarına görə fərqli xüsusiyyətlərə malikdirlər. Ona görə də onları sistemləşdirmək, sistematik kateqoriyalardan istifadə etmək daha məqsədə uyğun hesab olunur. Burada soruşulur heyvan orqanizmlərinin hansı ümumi əlamətləri var? Bildiyiniz kimi heyvan orqanizmləri əsasən heterotrof yolla qidalanır, yəni hazır üzv maddələrdən istifadə edirlər və onların hüceyrələrində hüceyrə divarı olmur və yaxud da ki, nazik və elastiki hüceyrə örtüyünə malik olurlar. Heyvanları bir qrupda birləşdirərkən onların hansı xüsusiyyətləri və əlamətləri nəzərə alınmalıdır? Heyvanları qruplaşdırarkən heyvanlar aləmini bildiyimiz kimi iki böyük qrupa ayrılırlar. Bu bir qrup onurğasızlar zoologiyası, digər qrup isə onurğalılar zoologiyası öyrənir. Yer üzərində deməli bütün mühitlərdə heyvanlara rast gəlmək olur. Onlar çox müxtəlif ölçüdə, müxtəlif xüsusiyyətlərə malikdir. Onları ümumi bir sistem şəklində öyrənmək üçün yenə də təsnifat vahidlərindən istifadə olunur. Həm canlı, həm də nəsli kəsilmiş heyvanları öyrənmək üçün eyni təsnifat göstəricilərindən və yaxud kateqoriyalarından istifadə olunur. Bu zaman tip təsnifat vahidində onların məişə qohumluğu öyrənilir. Tip bildiyiniz kimi sinifləri özündə birləşdirir, dəstə isə öz növbəsində fəsilələri özündə birləşdirmiş olur. Bildiyiniz kimi təsnifat şəkildə gördüyünüz kimi sadədən mürəkkəbə doğru yerləşdirilmiş olur. Bax, burada heyvanların təsnifat vahidləri və ora aid olan heyvanlar deməli hansıdır, onun haqqında məlumat verilibdir. Bildiyiniz kimi, bax, aləm deyiriksə heyvanlar aləmi, tip deyiriksə xordallar, sinif məməlilər, dəstə yırtıcılar, fəsilə pişiklər, cins panter, növ olaraq isə amur pələngi və yaxud Panthera tigris göstərilmişdir ki, bildiyiniz kimi növ iki ad prinsipi burada da özünü göstərir və növün adı və növün daxil olduğu cinsin adı qeyd olunur. Fəaliyyətə baxaq, təsnifat prinsipləri. Burada soruşulur müxtəlif heyvanların skeleti göstərilmiş şəklə əsasən canlıları, sualları cavablandırın. Bu heyvanları hansı sistematik kateqoriyada birləşdirmək olar? Birinci sualda soruşulur. Bax, burada gördüyünüz kimi burada müxtəlif onurğalı heyvanların skeletinin təsviri verilibdir. Bax, bu birinci balıqların, bu balığa aiddir. Gördüyünüz kimi balığın skeleti. İkinci, bax, burada verilibdir. Bir dəqiqə, mən bunu silim. İkinci, qaramal. Gördüyünüz kimi məməllərə aiddir. Üçüncü, bax, burada quşlara aid skeletin təsviri verilibdir. Burada isə sürünənlərin təsviri. Timsahın təsviri bildiyiniz kimi də sürünənlərə aiddir. Deyir ki, bu heyvanları hansı sistematik kateqoriyada birləşdirmək olar? Bax, balıqlar sinifi, quşlar sinifi, məməlilər sinifi və sürünənlər sinifi. Bu sinifləri xordallar tipində birləşdirmək olar. Bildiyiniz kimi xordal tip, xordalı olmaqla bax, bu gördüyünüz sinifləri özündə birləşdirmiş olur. İkinci, skeletin hansı hissəsinə görə şəkildə təsvir olunan bütün orqanizmləri eyni sistematik qrupa daxil edirlər. Bildiyimiz kimi heyvanlar aləmini iki böyük qrupa, onurğasızlar və onurğalılar adlanan böyük qrupa ayrılırlar ki, bax, bunlar hamısı onurğalı heyvanlardır. Bunları öyrənən elm onurğalılar zoologiyası adlanır. Üçüncü, skeletin
hissələri hansı skeletin hissələri hansı funksiyaları yerinə yetirir? Bax, görsək, ətraflara malikdirlər. Bildiyiniz kimi heyvanlar aktiv hərəkət etmək, əksəriyyəti aktiv hərəkət etmək qabiliyyətinə malikdir. Balıqlarda isə üzgəclər aktiv hərəkəti, suda üzməni həyata keçirir. Və yaxud da ki, əgər baxmış olsaq, baş hissədə ağız aparatının olması, onların qidanın ağız vasitəsilə qəbul etməsini göstərir və beləliklə hər bir döş qəfəsi isə özlüyündə, bax, burada sürünənlərdə, quşlarda, məməlilərdə daxili orqanları qorumuş olur və beləliklə də onlar bu xüsusiyyətləri özündə birləşdirmiş olurlar. Heyvanlar aləmini iki böyük qrupa ayırdıq, onurğasızlara və onurğalılara. İndi biz burada birinci onurğasız heyvanlar hansı tipləri özündə birləşdirir, ona baxaq. Gördüyünüz kimi bağırsaq boşluqlar tipi, yastı qurdlar tipi, sap qurdlar tipi, həlqəvi qurdlar, mollyuskalar tipi, dərsi tikanlılar tipi və boğmayaqlar tipi. Bunlar onurğasız heyvanları özündə birləşdirir. İndi baxaq görək. Onurğasız heyvanlardan bağırsaq boşluqlar tipinin xüsusiyyəti nədir? Bu tipin əsas xüsusiyyəti hamısında dalayıcı hüceyrənin olması, bağırsaq boşluğuna malik olması. Bax, burada gördüyünüz kimi bağırsaq boşluqlar tipi 3 dənə sinifə ayrılır. 3 sinifə bölünür və yaxud da 3 dənə sinif bağırsaq boşluqlar tipində birləşmiş olur. Bura aiddir hidrozalar sinifi, sfoid meduzalar sinifi və mərzan polipləri sinifi. Əsas səciyyəvi xüsusiyyətləri isə şüalı simmetriyaya malik olmaları və hamısında dalayıcı hüceyrənin olmasıdır. Yastı qurdlar tipinə gəlincə, yastı qurdlar bura aid olan, misal üçün, təsvirdə ağ planarı, qaraciyər sorusu, öküz sövdlərinin təsviri verilibdir. Gördüyümüz kimi yastı qurdlar tipinin də yenə də 3 sinifi mövcuddur. Yəni, yastı qurdlar tipi 3 sinifə ayrılır, 3 sinifi özündə birləşdirir də deyə bilərik. Bura aiddir çipirili qurdlar sinifi, sorucu qurdlar sinifi, len şəkilli qurdlar sinifi. Bu tipə aid olan bu siniflərin ümumi xüsusiyyətləri iki tərəfli simmetriyaya malik olması və orqanlar sisteminə malik olması ilə seçilir. Sonra, onurğasız heyvanlardan sap qurdlar tipi, bura nematodlar adlanan sinif daxildir, insan askaridi də bura daxildir. Bunların xarakter xüsusiyyəti bədənlərinin üzərinin kutikula adlanan möhkəm örtü ilə örtülü olması və ilk dəfə bunlarda ilk bədən boşluğunun əmələ gəlməsidir. Həlqəvi qurdlar tipinə gəlincə, həlqəvi qurdlar tipi öz növbəsində yenə 3 sinifə ayrılır. Bunlara aiddir azqıllı qurdlar sinifi, çoxqıllı qurdlar sinifi, zəllilər sinifi. Bunların xüsusiyyəti isə yaxşı inkişaf etmiş qapalı qan-damar sisteminə malik olması, bədənlərin uzunsov olması, boğumlara bölünməsi qeyd elədik ki, bunların da 3 sinifi mövcuddur. Bundan başqa, onurğasız heyvanlara mollyuskalar tipini də daxil edirlər. Onurğasız heyvan olaraq bunlar da bu tipdə 3 sinifə ayrılır. Qarınayaqlar sinifi, içitaylılar sinifi və başayaqlar sinifinə ayrılır. Bunların xarakter xüsusiyyəti bədənləri xaricdən iynəciklərlə örtülü olması, bədənin üzərini deməli, manti adlanan xüsusi pərdə ilə mollyuskalarda əksəriyyəti çanağa malikdir, bağışlayın, və manti adlanan pərdə ilə bədənin üzərinin örtülü olmasıdır. Qarınayaqlar sinifi, içitaylılar sinifi, başayaqlar sinifi qeyd elədik ki, mollyuskalar tipinə aiddir. Dərs tikanlar tipinə gəlincə, bu tipin xaricdən iynəciklərlə örtülü olmasını xarakterizə olunur. Həmçinin də süfrə mərhələsində iki tərəfli simmetriyaya malik olurlar. Deməli, yetkin halda isə şüalı simmetriyaya malik olurlar. Bunların da dərs tikanlar tipində dəniz ulduzları sinifi, dəniz kirpiləri və holitorilər, bunlara dəniz xiyarları da deyilir, sinifləri mövcuddur. Ən çox növ sayına malik olan tip isə boğmayaqlar tipidir. Bax, bu gördüyünüz boğmayaqlar tipinin növ müxtəlifliyi həddindən artıq çoxdur. Bunlar da 3 sinifə aiddir. Bunlara da aiddir həşəratlar sinifi, hörümçəkcimlər sinifi, bax, bu nümayəndə də verilibdir. Qara əqrəb ora hörümçəkcimlər sinifinə aid
olan əqrəblər dəstəsinin nümayəndəsidir və yaxud çay xərçəngçilər sinifinə aiddir. Tipin səciyyəvi xüsusiyyəti bədənlərin və ətrafların boğumlu olması ilə seçilmiş olmasıdır. Deməli, baxırıq, sonra qaldı bizim xordallar tipi. Xordallar tipi inkişaf xüsusiyyətinə görə çox inkişaf etmiş hesab olunur. Bunların ali nümayəndələrin onurğaya malikdir. Ona görə də onurğaya malik olanları onurğalar zoologiyası adlanan elm sahəsi öyrənirik. Xordallar tipinin siniflərinə gəlincə, xordallar tipinin sinifləri, bu tipin xüsusiyyəti onların deməli inkişaf etmişləri onurğaya malik olsalar da, sadə quruluşu olanlar isə daxili skelet rolunu oynayan xordaya malikdir. Onlar da xorda ömrü boyu qalır. Bunlar inkişaf edənlərdə isə xorda onurğa ilə əvəz olunmuş olur ki, bunlara aid olan sinifləri isə məməlilər, quşlar, sürünənlər, suda qurda yaşayanlar və balıqlar sinifinin nümayəndələrini göstərmək olar. Balıqlar sinifinə aid olan heyvanları misal göstərmək olar. Bunlar isə xordallar tipi isə öz növbəsində istiqanlı heyvanlara və soyuqqanlı heyvanlara bölünürlər. Bax, fikir verin. Soyuqqanlı heyvan olaraq balıqlar, suda qurda yaşayanlar, sürünənlər götürülür. İstiqanlı heyvanlar olaraq isə məməlilər və quşları sinifinə aid olan heyvanları və yaxud canlı orqanizmləri aid edə bilərik. Burada soruşulur, düşün, müzakirə et, paylaş. Heyvanların növ müxtəlifliyi qoruyub saxlamaq üçün təbii təsnifat alimlərə necə kömək edir? Bildiyiniz kimi, heyvanların xüsusiyyətlərini qeyd eləmək bizi asanlıqla onun hansı tipə və yaxud sinifə daxil olmasını aid etməyə köməklik göstərir. Bu da onların növ müxtəlifliyi qoruyub saxlamaqda alimlərə yardımcı rolunu yerinə yetirmiş olur. Nizamsız müdaxilə nəticəsində heyvanların təsnifatı dəyişə bilərmi? Nə üçün? Heyvanların təsnifatı dəyişə bilməz, amma səhv olaraq heyvanları təsnifatda doğru yerində yox, yanlış yerində yerləşdirə bilərlər ki, bu da yenə çatışmamazlığa gətirib çıxara bilər və onun təsnifatda yerini daha doğru müəyyən etmək lazım gəlir. Bu qədər, qalanları növbəti dərsimizdə.